zaman gedir bizi yenə başqa mövzularla yayındırırlar. Azərbaycan növbəti müharibəyə hazırlaşır, bu ən əlverişli geosiyasi and olacaq. Yeni Sabah az xəbər verir ki, bunu erməni ekspert Karin Hafanisyan deyib. Biz qılıncımızı kütləşdirmişik, bu azmış kimi hələ bir də bir kənara atmışıq və onu yenidən əlimizə götürmək, itiləmək və bıçaqla irəli getmək haqqında da düşünmürük. Heç olmasa çox dərin bastırdığınız bıçağın yerini xatırlayırsınız. Biz xatırlayırıq, üstəlik onu itiləyəcəyik deyə o qeyd edib.